Samal rayonu Məhəmməd Xiyabani küçəsində ətçilər kababxanaları kimi tanınan kafelər və ət dükanları ləğv edilib. Dünən axşam saatlarından başlayaraq Yasamal rayon icra hakimiyyəti və digər əlaqədar qurumların əməkdaşları əraziyə gəlib, orada fəaliyyət göstərən kafe kababxanaları sökməyə başlayıb. Ərazidə 20-dən artıq kafe sökülüb. Qeyd edək ki, Xiyabani küçəsində fəaliyyət göstərən kafelər əsasən Füzuli və Cəbrayıl rayonundan olan məcburi köçkünlər tərəfindən inşa edilərək fəaliyyət göstərirdi. Ərazi uzun illər idi ki, xırdabuynuzlu heyvanların ət satısı da həyata keçirilirdi. Bizə dəstək üçün səhifəni bəyənin, kanala abunə olun.